Depresyondayım. Bir vaxtlar bu türk mahnısı çox populyar idi. Əslində belə mahnılar onlara tələbat olduğu üçün yaranır. Çünki depressiya müasir dövrümüzdə geniş yayılmış bir xəstəlikdir. Nədir bu depressiya? Nədən yaranır? Hansı nəticələrə gətirib çıxarır? Və ondan qurtulmaq mümkündürmü? İşgüzar aydınlıq gətirir. Sizcə depressiya nədir? İnsanların sıxıntı çəkməsi. Hansısa bir problemə görə üzülməsi. Baxır da cürbəcürdür. Yəni iş düz gəlməyəndə və ya da xəstəlik tapanda. Şoka zada düşmə. Halsızlıq, kefsizlik. Gözünə qapanmaq. Kimsə fikrini çəkmək. Fikirləşməyi, daha çox nəyisə düşünməyi. Yəni həyatında baş verən problemlərlə bağlı depressiya yaşaya bilən insan. Sosial mühit, genetik faktorlar, sevdiyi insanı itirmək, işindən ayrılmaq, bu kimi bədbəxt hadisələrin çoxu depressiyaya gətirib çıxarır. Əvvəl daha çox sevdiyimiz şeylərdən zövq alırdıqsa, indi həyatda o həmin işlərdən zövq almamaq, yuxunun pozulması, iştahın azalması, stres faktoru çox önəmlidir və bunlar yığılaraq. Bir çox şikayətlər var ki, bu şikayətlərin artıq 2 həftədən artıq çəkməsi depressiyaya gətirib çıxarır. Sizdə belə hallar olanda nə edirsiniz? Şokolad yeyirəm. Çalışıram ki, bütün yola verim. Özümə qapandım. Mən depressiyaya düşəndə ən çox musiqi dinləyirəm. Deyib gülmək biraz, musiqi dinləmək lazımdır ki, nəsə o depressiyadan çıxa biləsin. Əlbəttə müalicəsi var. Amma müalicə olunmadığı təqdirdə illərlə, aylarla, hətta ömür boyu davam edə bilər və ən sonunda intihara qədər gelib çata bilər. Artıq imtahan qabağı da abituriyentlərdə çox olur. İmtahan qorxusu, instituta girə bilməmək və yaxud da qəbul olunmadısa, artıq depressiyaya düşürlər. Və yaxud da sadalığım, misal üçün, sevdiyi işdən ayrılma, sevdiyi insanı itirmə, ayrılıq, bu kimi hadisələr hamısı depressiyaya gətirib çıxarır. Depressiyaya düşən dostunuz, tanışınız olsa, ona necə köməklik göstərə bilərsiniz? Baxır, depressiyaya düşmənin mənasına da, yəni nə üçün depressiyaya düşüb, daha çox təsəlli verməyə çalışıram. Fikrini dağıda bilərəm, belə bir şey. Deyərəm, anlatsın, başa salsın, mən də köməkliyə deyərəm ona. Bəs siz necə? Ünsiyyət yaratmaqla, fikirlər bölüşməklə, yəni ki, dərdinə şərik olmaqla. Yanında olaram, dəstək olaram. Ona mənəvi cəhətdən yanı köməkliyə eləmək, yəni yaxşı ümidlərlə, yaxşı sözlərlə ona təsəlli verməyə çalışıram. Araşdırmalar göstərir ki, böyük psixoloji gərginlik içində depressiyada olan adamlar üçün müəyyən ən kritik bir məqam olur. Bütün ən kəskin, ən səhv addımlar belə anlarda atılır. Bu, hətta intihar da ola bilər. Bu anı ötürmək mümkün olsa, həmin məqamda yaxınlardan kimsə depressiyada olan insana mənəvi dəstək ola bilsə, təhlükə sovuşur. Deməli, bəzən sevdiyimiz insanların, yaxınlarımızın həyatı bizdən asılı olur. Bu çətin, amansız dünyada bir-birimizə dayaq olmağı unutmayaq. İşgüzar, Fidan və Pərvin.